İbrahim Abadzinin Qarabağdan ayrılmasının təfərrüatları müəyyənləşib. Belə ki, son vaxtlar Senegallı futbolçu baş məşqçi Qurban Qurbanova komandadan getmək niyyətini açıqlayıb. O, buna səbəb kimi ailəsinin Fransada yaşamasını göstərib. Vadzi bir neçə dəfə ailəsinin davamlı təsiri ilə kariyerasını həmin ölkədə davam etdirmək istədiyini söyləyib. Baş məşqçi Qurban Qurbanov və klub rəhbərliyi isə ilk gündən onun gedişinin və futbolçunu satmağın əleyhinə olub. Lakin yekunda tərəflər belə razılığa gəliblər ki, Vadzi Avrokuboklarda playoff mərhələsinin sonuna qədər komandaya kömək etsin, yalnız bundan sonra transferinə icazə verilsin. Çempionlar Liqasının təsnifat mərhələsində Vadzi uğurlu oyunu ilə diqqət çəkib. O 4 gol vurmağı bacarıb. Həm də bu səbəbdən klub və Qurban Qurbanov bir daha Senegallı oyunçunun getməsinin əleyhinə olub. Amma futbolçu fikrindən dönməyib. Beləliklə də playoff mərhələsi başa çatdıqdan sonra Qarabağ klubu Vadzinin onun özünün təkidi ilə Fransanın Saint-Étienne klubuna satmağa icazə verilib. Bu transferin yaxın 2-3 gün ərzində rəsmən açıqlanacağı gözlənilir. Fransa mətbuatı transferə görə Qarabağa 1 milyon avro təzminat ödəyəcəyini bildirib. Əldə etdiyimiz məlumata görə Qarabağ bir müddətdir Vadziyə əvəz edici axtarışındadır.